Kişiler bir olmur atam balası. Korkağı var, igidi var. Amma her kişinin ölenden sonra kabri üstte ağlamağa, bir qara paltarlı, gözəl bir kadına ümidi var. Sən öləndə kim olacaq gözlərini bağlayan? Qardaş mı olacaq? Yad mı olacaq? Bu dünyada bəlkə sənə ən çox ağlayan, ən çox ağlattığın kadın olacaq. Göz yaşları yuduqca baş daşını, qəbrində qurcalanıb deyəcəksən: İlahi, illər boyu ağlattığım bu kadın görən necə saxlayıbdır bu qədər göz yaşını. Bir zəkərə nə saçını oxşamışam, nə gözünü silmişam. Gözlərimə batır indi saçlarının hər dəni. İllər boyu bu qadına mən axı dərd vermişəm. İndi görən niyə çəkir dərdimi? Bu qadın başdaşımı öpüb sığallamaqdansa, yumruğu ilə döysə, döysə yaxşıdır. Qəbrimin üstündə ağlamaqdansa, məni söysə yaxşıdır. Yeri, yeri qara baltarlı qadın, kiri, kiri qara baltarlı qadın, bu qəbirdə min qəbirdən biridir. Başdaşımı bəstir bastım bağrına, bütün mənə ağlayanlar kiridir, sən də kiri. Qəbrim damır, ağlamam.